Salam əziz izləyicilərimiz. Bugünlərdə mütaliə etmək boş vaxtlarımızın daha səmərəli keçməsinə kömək edir. Bugün mən sizi istedadlı yazıcı jurnalist İruz Məmmədovun Qaranlığın Çırağı adlı kitabı ilə tanış edəcəyəm. İruz Məmmədov milli mətbuatımızın dəyərli, fərqli nümayəndəsi olmaqla yanaşı, sədaqətli dost, vətəninə, xalqına sadiq bir insandır. Uşaqlıq və gənclik illərindən çox sevdiyi Sumqayıtın bu gündə böyük təəssübkeşi, onun sevgisi ilə yaşayan bir ziyalı, yaradıcı adamdır. İruz Məmmədovun Qaranlığın Çırağı romanında özünün əvvəlki əsərlərində olduğu kimi, oxucunu həssas, narahat qəlbli bir yazıcı kimi xeyir və şərin, qaranlıq və işığın ziddiyyətlərlə çarpışdığı bir dünyada mənəviyyətin sarsılmazlığını, iradənin gücünü, inan və etibarın, məhəbbət və sədaqətin insan həyatında ağır keşməkeşləri dəf etməkdə rolunu maraqlı, düşündürücü sujet xətt üzərində qurduğu hadisələr fonunda olduqca inandırıcı və dolğun şəkildə təqdim etməyə nail olmuşdur. İki gəncin məhəbbətindən bəhs edən bu romanda ləyaqət, əxlaq və sevgi üstün tutulsa da, sevgililərə qarşı xəyanətə və qısasa rast gəlinir. Əsər boyu xeyirlə şər arasında kəskin mübarizə gedir. Maraqlıdır ki, müəllif son ana kimi oxucunu həyəcan və intizar içərisində saxlayaraq, novella xüsusiyyətlərindən məharətlə istifadə etməklə oxucuya əsərdə baş verənləri öncədən görməyə, duymağa heç bir şans qoymamışdır. Romanın süjetinin ustalıqla, məharətlə qurulması oxucunu kitabdan ayrılmamağa, onu bir nəfəsə oxumağa sövq edir.